Salam əziz qardaşlar, əziz izləyicilər. Xoş gördüyü hər birinizi. Əziz qardaşlar. Bugün martın 3-ü 2024-cü il Füzuli Qoyunquzu bazarından hər birinizi salamlayıram. Hörmətli qardaşlar, hörmətli izləyicilər. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın, zəhmət olmasa. Baxdığınız üçün hər birinizə ilk öncədən təşəkkür edirəm. Kardeş bərəkətli olsun. Sağ ol, qadın, Allah canını sağ eləsin. Allah səni var eləsin. Bunlar hamısı balalıdır. Yox kardeş, 9 dənə balalı qalır. Bəli. 25 dənə də boğaz. Boğaz. Neçənci qarnı heyvanlardır bunlar? 1, 2, 3. 1, 2, 3. Belə baxırsan da, hamısı cavandır. İçində 1-2 dənə qoyun 4 doğar. Qalan hamısı 1, 2, 3. Qalan hamısı 1, 2, 3. Neçəyədir bu belə qiymətləri? 400 manatdan boğazları verərəm. Bəli. Yəni alan olsa biraz düzəlişər. Düzəlişər. 450 ilə də balallar. 450 ilə də balallar. Niyə belə bir bunlar? Bir də onu istəyirəm çəkə. 450-dir. Qapıların hamısı boğaz. Boğaz. Bir bu zullarda bak bunlar da. Bak. Bunlar balalı. Belə balayı. Bak qara quzu baxdım. 200 aylıq olar da balası. Hə, 2 aylıq, 3 aylıq. Salam olsun. Bunlarda boğa sistem. Hə, bunlarda boğa. Adım da Ramaldır. Kim almaq istəyirsə Ramal qardaşdan əlaqə saxlaya bilərsiniz. Bazardan sonra heyvan Bərdədədir də. Hə, hə, Bərdənin Xan Ərəb kəndində. Bərdənin Xan Ərəb kəndində. Allah bazarın versin. Sağ ol qardaş. Allah sənin də canını sağ ol. Sağ ol var o qardaş. Bərəkətli olsun baba. Sağ ol, sağ ol. Allah canını sağ eləsin. Neçədir balalı qoyunlar? Opas üstə. Bəli. Üst üstə. 400 qız. 400 qız. Neçənci balayadı bunlar? İkinci var, üçüncü var, dört var. İki var, üç var, dört var. Müştərilər üçün nömrəmizdə qeyd eləyək. 050 669 669 59 95. Kim almaq istəyirsə heyvan sahibindən əlaqə saxlaya bilər. Aşağı yerdə var. 440 ilə deyilir, aşağı yeri var. Gözəl əmi, bərəkətli olsun. Allah canını sağ eləsin. Allah səni var eləsin. Neçədir qullarımızın qiymətləri? 240 manat. 240 manat. Erkəkdir, dişidir. Erkək dişisi. Çöldəki o erkəklər 400 manata deyirik. Razılaşma yeri var. Razılaşma yeri var. O da dişi toğuldu 260. Belə heyvanlar var qapında, yoxsa olan budur? Var, 5-10 manası qaldı. Allah bazarını versin. Allah canını sağ eləsin baba. Çox sağ ol. Təşəkkür edirəm. Təşəkkür edirəm. Var ol. Bu neçə oldu dedin? 260. Neçə? Erkək. Ha ha ha. Erkək. 380. Nə qədər olar bunun? 32-yə yaxın olar. Olar. Allah bərəkət versin. Bərəkətli olsun. Neçəli qoyunumuzun qiyməti? Qoyunun qiyməti 250 manat. 250 manat. Quzu neçəyə? Quzu da 220 manat. Quzu 220 manat. Erkək dişi. Erkək. Allah bazarını versin. Bərəkətli olsun qardaş. Allah canını sağ eləsin. Neçənci balayadı bunlar? Birinci, ikinci, üçüncü. Dörd yoxdur da. Yox, yox. Dördüncü qalı yox. Yoxdur. Qiymət neçə ilədir? Qiymət 480 manat. 480 manat. İçində də deyə belə boş verə bir erkək var. Erkək neçəyə? Firək vurmuyor. Firək vurmuyor. Erkəyə də 5-ə verər. 5-ə verər. İki əştad, 2.90 qiymətləri. Ətləri nə qədər olar? 17-18 var. 16. Qapında var olan budur. Allah bazarı versin. Qapıda varsa müştərilər üçün nömrə qeyd edə bilərsiniz. Yox, olmaz. Hə, bunu bəyəfəndə. Hə?
Bərəkətli olsun, Allah canını sağ eləsin. Neçəyə indi bu heyvanlarımızın qiyməti? Neçə? 210 manat. 210 manat. Erkəkdir, dişidir? 4 erkək, 5 erkək, 2 dişi. 5 erkək, 2 dişi. Bəli. Allah bazarım versin. Allah canınızı sağ eləsin. Neçə aylıq olar bunlar? 3 aylıq. 3 aylıq. Bərəkətli olsun əmi. Allah canını sağ eləsin. Neçədir bu heyvanlarımızın qiyməti? 250 ilə. Erkəkdir, dişidir. Ətləri nə qədər olar, ətləri? Cazı ver keçim. Hə, sən. Sən apar, nə qədər? Kərdən danışır bu. 16-17 kiloda ətləri var. 250 manatdan deyilir. Allah bazarım versin. Qapıda varsa müştərilər üçün nömrə qeyd edə bilərsən. Var mənim. Var? Nömrəmi qeyd edə bilsə? Nə tərməsi var? Allah köməyin olsun hanım. Bərəkətli olsun qardaş. Allah canını sağ eləsin. Neçəyədir quzuların qiymətləri? 280. 280. Nə qədər ətlər olar? Mənim olar da 15. 14. Qapıda var. Nömrə qeyd edirsə? 0. 050. 756. 45-56. Kim almaqsa heyvan sahibindən əlaqə saxlaya bilər. Dedin ətlər nə qədər olar? 14-15. Ha, belə qomral quzular, boz quzular. Bu hələf keçsin neçə? 350 manat hələf keçsin. Neçə yaşı var bunun? 3. 3 yaşı var. 07-dir. Duruşa bax. Baba, bərəkətli olsun. Allah canını sağ eləsin. Nədir bunlar, nəsiyədir? Bunlar dörd nədir? Bunlar dörd nədir? Samir almaq istəyir dəyəsən. Dörd nədir? Boğazdır, əmi? Boğazdır, ikisi də boğazdır. İkisi də boğazdır. Allah bazarım versin. Bərəkətli olsun. Nəsiyədir qiymətləri? Bunları... Ve bu çöldəşilər. Ha, bunları... Aha. Bunlar 220 ilə. 220 ilə. Yeçəyli üçün. Tərtən almış heyvanlar deyil. İçərdəşilər ne istəyədi qadır? Onlar da 280. 280. Ay maşallah. Ay maşallah. 280'dan da bunlar. Baba, nə qədər ətlər olar? 15 boydan yuxarıda. Yox, çox olar. 16-17. 16-17 deyə bəlkə də bu deyə bunlar gələr. O bizə 12 gələr, 13 gələr. Heyvandır da. Razın razını. Razın razını çəkiləri var. Bərəkətli olsun qardaş. Allah canını sağ eləsin. Neçədir bu erkəklərin qiyməti? 600 manat. 600 manat. Toğlu da. Sizə toğlu. Dişin göstərə bilərsə? Göstər, qoy tam arxayı görsünlər. Birin salıb. Birin salıb. O çıxan nədir yekə diş? Hansı nədir o? Kürəyə gəlir. Kürək. Birinci kürək. Solu da elə bir kürək. Nömrəni qeyd elə. 534-42. Allah bazarım versin. Qardaş, salam aleyküm. Bərəkətli olsun. Allah canını sağ eləsin. Neçədir bu quzularımızın qiyməti? 205 manatdan. Erkəkdir, dişidir. Erkəkli dişidir. Erkəkli dişidir. Neçə baş heyvandır burada? 25 də. Allah bazarım versin. Allah canını sağ eləsin. Qardaş, bərəkətli olsun. Allah canını sağ eləsin. Neçə baş heyvandır burada? Burada 50 dənə quzudur. Hamısı boz içəri, sırf boz içəri quzudur. Qiymət nədir? Qiymət 220 manatdır. Hamısı erkək. Erkək? Hamısı erkək. Allah bazarım versin. Kim almazsa əlaqə saxlaya bilər. Məndən qardaşlar yönəldəyəm. 100 dənə quzudur. 150 dənə. 150 dənə. Allah bazarım versin. Açıq heyvan sənə qapıdır. Baba, neçəyədir bunlar? 450 manat.
Allah pazarım. Bereket de olsun baba. Neçeli kuzuların kıymetleri? 190. Elçeli çiriyi. Nömrə qeyd edirsə? He, yox, nömrəni yox. Nə tərməsən? Allah canını sağ eləsin. Bu neçədir? 250. 250. Elçək çi. Elçək. Allah pazarınızı versin. Bəs sən nə satdın? Kardeş bereket de olsun. Allah canını sağ eləsin. Neçəyə bu qoyunların qiymətləri? 600 manat. 600 manat. Balalı damısı? Bəli. Neçəndir balayadı bunlar? Bəli. 4 yoxdur, 3 qaldı. 3'dür. Çoxdur ha, dərtdir. Elə mi? Ay quru. Ha. Nə qədədir? Ay 50 dənə. Ay maşallah. Ünvan aradı. Beyləqa. Beyləqa. Belə heyvanlar. Balalar da bunlar. İri balalı da. İri balalı da var, körpa balalı da var. Mumcuq kimi bu. Bu elə bir yaşlı heyvandır. Bazarda bu boyda koy var. Baba bu biraz yaş. Ben dalmışam qapıya. Satmışam. Almaq istəyirsiniz bu heyvanı. Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bugün martın 4-dü, 2024-cü il. Buyurun baxın, 46 baş birinci qarına tatallar sortu toğullar satılır. Hamısı birinci qarınadır, boğaz toğullardır. Əziz qardaşlar, əziz izləyicilər. Qiymətləri 440 manatdan deyilir. Real alan olsa qiymətlər azlaşma yeri var. Ünvan Beyləqan rayonu. Heyvanlar, yəni təcili şəkildə satılır. Kim almaq istəyirsə buyursun, əlaqə saxlasın. Əlaqə nömrəmiz səhifədə qeyd olunub. Maşallah olsun, hamısı təmiz cins heyvanlardır. Tatallar cinsi, buyurun baxın. Hamısı birinci qarına boğaz toğullardır. Real alıcılar buyursun, əlaqə saxlasın. 46 baş heyvandır. Hamısı boğaz heyvanlardır. 440 manatdan deyilir, çom. Çom götürən olsa qiymətlə razılaşma yeri var. Seçmə götürən olsa qiymət dəyişir. Buyurun baxın, real alıcılar buyursun, əlaqə saxlasın.